Bismillahirrahmanirrahim. Elhamdülillahi vahdehu ve salatu ve selamu ala men la nebiyyə ba'də. Əmmə ba'd. Keçən dərs Sələst Usul adlı risaləni götürdük. 3 əsas. Şeyxülislam Muhammed ibn Abdülvahhab rahimehullahın risaləsi idi və şərhi də, yəni haşiyə, yüngül bir şərh də Abdurrahman ibn Qasim Ən-Nəcdinin haşiyəsi ilə. Və qaldıq mövzu, yəni müəllif gətirirdi 4 məsələnin vacib olmasını və birinci məsələ elm idi. Və burada davam edirik ki, elm deyəndə hansı elm nəzərdə tutulur? Və müəllif rahimehullah buyurur ki, və huve ma'rifetullahi və ma'rifetu nebiyyihi və ma'rifetu dinil İslami bil adillə. O deyir, Allahı tanımaqdır, Peyğəmbərini tanımaqdır və İslam dinini dəlillərlə tanımaqdır. Yəni, elm dedikdə nəzərdə tutulan bu elmdir. Allahı tanımaq, Peyğəmbərini tanımaq və İslam dinini dəlillər üzərində tanımaq. Allahı tanımaq. Şərhçi deyir ki, bimə təarrafə bihi ileynə fi kitabihi. Yəni, Allahı tanımaq nə ilə olur? Allah öz kitabında və Peyğəmbəri Rəsulu sallallahu aleyhi və səlləm öz sunnasında bizə bildirdiyi, tanıtdığı Allahın adları, sifətləri, feilləridir. Yəni, Allahı tanımaq nədir? Allahın adları ilə onu tanımaq, sifətləri ilə və feilləri ilə. وَلَا يَكُونُ الْإِنسَانِ عَلَى حَقِيقَةٍ مِنْ دِينِهِ إِلَّا بَعْدَ الْعِلْمِ بِاللّٰهِ سُبْحَانَهُ وَتَعَالَى. Və bir insan deyir, dininin həqiqətini bilmiş olmaz, ta ki Allahı bu formada, yəni Allahın adları ilə, sifətləri ilə, feilləri ilə onu tanımayınca. Və sonra deyir ki, ikinci, ma'rifetu nebiyyihi, Peyğəmbərini tanımaq. Sallallahu aleyhi və səlləm. فَإِنَّهُ الْوَاسِطَ بَيْنَنَا وَبَيْنَ اللّٰهِ فِي تَبْلِغِ رِسَالَةِ اللّٰهِ. Çünki o deyir, bizimlə Allahın arasında olan bir vasitədir. Risaləsini təbliğ etməkdə, yəni Allahın risaləsini təbliğ etməkdə. Ona görə də biz onu da tanımalıyıq. Peyğəmbəri tanımalıyıq. Yəni aramızda olan vasitəçini də, yəni Rəbbimizlə aramızda olan vasitəçini də tanımalıyıq. Və ma'rifətuhu fərdun alə kulli mükəlləf. Və onun tanınması hər bir mükəlləfə fərzdir. Və əhədu muhimmət din və dinin mühüm məsələlərindən, ən önəmlilərindəndir. Və nəbi racul uhiyə iləyhi biş-şər'i. Peyğəmbər kimə deyilir? Yəni nəbi kimə deyilir? Nəbinin tərifi nədir ümumilikdə? Yəni o bir kəsdir, şəxsdir, yəni kişidir. Yəni kişi cinsindən olan kəsdir. Uhiyə iləyhi biş-şər'i. Ona şəriət vəhy olunur. Yəni buna Peyğəmbər deyilir. Və ləm yu'mər bit-təbliğihi. Lakin o deyir, şəriət ona vəhy olmuş şəriət ona əmr olunmur təbliğ etsin, təbliğatını aparsın. Yəni bu ancaq öz qövmündə deyir bunu. Yəni gəlir qövmünə çatdırır. Amma Rəsul isə həm də bu şəriəti əmr olunub təbliğ etsin. Yəni demək, Peyğəmbərlə Rəsulun arasında fərq nədir? Peyğəmbər o kəsdir ki, o kişidir ki, ona vəhy olunub şəriət, lakin təbliğat əmr olunmayıb. Rəsul isə əlavə olaraq təbliğat da ona əmr olunub. Aydındır fərq. Yəni təbliğat nə deməkdir? Yəni Peyğəmbərlər hazır bir şəriət üzərində gəlir, şəriət əhkamları onlara vəhy olunur. Rəsullar isə yeni bir şəriət gətirir, yeni bir təbliğat gətirir. Sonra üçüncü məsələ, yəni elmdə olan üçüncü məsələ, İslam dinini dəlillərlə tanımaq. Ma'rifetu dinil İslam əlləzi təəbbədəllahul xalq bihi bil adillə minəl kitab və sünnə vəl adillə cəmud dəlil. Demək, Allaha nə cür ibadət etmək lazımdır? Yəni bunu Quran və Sunna dəlillərinə əsasən öyrənməkdir. Yəni İslam dini budur.
İslam dinini dəlillərlə öyrənmək budur. Dəlil isə nəyə deyilir? Huve mə yusil iləl matlub. Dəlil bizi mətləbə çatdıran bir yoldur. Dəlil biz buna deyirik. Və fihi işarə ilə ənəhu lə yəslihu fihi ət-təqlid. Həmçinin bunda işarə var, yəni müəllifin bu sözlərində işarə var nəyə? Ki, bu şeylərdə təqlid yararsızdır. Təqlid keçərli deyil. Bəl izə ləqiyallaha fə izə məhu hucacullahi və bərahinuhu. Demək, Allahla qarşılaşdığı zaman onun nəyi olmalıdır? Əlində dəlilləri, hüccəti olmalıdır, burhanı olmalıdır. Və həz miqdar minəl ilm yecibu təəllimuhu. Və bu deyir, elmdə olan bu miqdar deyir, hər bir kəsə deyir, vacibdir bunu öyrənmək. Nə idi o? Allahı tanımaq, Peyğəmbərini tanımaq və İslam dinini dəlillərlə tanımaq. Yəni, dəlillərlə tanımaq o deməkdir ki, təqlid keçərli deyil qiyamət günü. Yəni, İslam dinini sən dəlillərlə tanımalısan və qiyamət günü bu hissəsi, elmin səndən tələb olunacaq. Çünki hər bir kəsdən bu tələb olunur. Hər bir kəsdən istisnasız bu tələb olunur. Yəni, Rəbbi ilə qarşılaşacağı günü Rəbbi bu elm barəsində sual verəcək. Allahı tanımaq, Peyğəmbərini tanımaq və İslam dinini dəlillərlə, yəni dəlillər üzərində, təqlidsiz. Bəl keyfə yə'məlül mər'u bi şey və huvə lə ya'rifuhu. Yoxsa ki, deyir, bir kəs deyir, bir iş görür, deyir. Necə ola bilər o işi görür, amma onu bilmir. Nə olduğunu bilmir. Vəl cəhlil insan həqiqətü mə əmrəllah bihi min azəmil ismi. Və bir kəsin, bir insanın deyir, Allahın əmr etdiyinin həqiqətini bilməməsi, cahil qalması böyük günahdır. Yəni, cahillik böyük günahdır. Sən demə, cahillik böyük günah imiş. Yəni, elm fəzilətdir. Cahillik isə böyük günahdır. Yəni, bir insanın Allahın ona əmr etdiyinin həqiqətini bilməməsi onun üçün böyük günahdır. Vəl-əməl bi qeyri elmin. Və elmsiz əməl etməyidir. Bu deyir, yəni nəsranilərin yoludur. Elmsiz əməl edir. Nəsranilərin yoludur. Vəl-ilmu bilə əməlin, lakin bilib əməl etməyən kimlərin yoludur bu? Yahudilərin yoludur. وَقَدْ أَمَرَنَ اللّٰهُ أَنْ نَسْأَلَهُ فِي كُلِّ رَكْأَةٍ أَنْ يَهْدِيَنَ الصِّرَاطَ الْمُسْتَقِيمِ. Halbuki deyir, Allah Taala hər rükətdə bizə əmr etmişdir ki, biz ondan hidayət istəyək. Sırat-ı müstəqimə hidayət istəyək. وَهُوَ طَرِيقُ الَّذِي أَنْعَمَ اللّٰهُ عَلَيْهِمْ. Bu yol, yəni Sırat-ı müstəqim, Allahın nemət verdiyi kəslərin yoludur. Peyğəmbərlərdən olan, siddiqlərdən, şəhidlərdən və salihlərdən. Qəzəbə düçar olunanlar deyil və azmışlar deyil. Yəni, Yahudi tayfası və Nəsrani tayfası deyil. Bu birinci məsələ. Birinci məsələ nədir? Allahı, Peyğəmbərini və İslam dinini dəlillərlə tanımaqdır, elmdir. İkinci məsələ, əs-səni əl-əməlu bihi. Bildiyinə əməl etmək. Yəni, bu, yuxarıda sadalanan şeyləri biləndən sonra ona əməl etmək. وَالْأَمَلُ هُوَ سَمَرَةُ الْعِلْمِ. Əməl nədir? Elmin səmərəsidir. Əməl nədir? Elmin səmərəsi. وَالْعِلْمِ مَقْسُودٌ لِغَيْرِهِ بِمَنْزِلَةِ الشَّجَرَةِ. Sanki elm özü-özlüyündə məqsəd deyil, başqası üçün məqsəddir. Bir ağac kimi. Ağac özü-özlüyündə məqsəd deyil. Ağac nə verir? Bəhrə verir. Məqsəd bəhrədir, ağac deyil. Aydındır. Elm də belə. Elm başqası üçün məqsəddir. Yəni, əməl üçün. Səmərə orada əməldir. Aydındır. Fələbuddə mə'l ilm bid-dinil İslam minəl əməl bihi. Demək, İslam dinini öyrənməklə, bilməklə yanaşı, ona əməl etmək vacibdir. Finnəl-ləzi mə'hu ilmun və la ya'məlu bihi şərrun minəl cahil. O kəs ki, onun elmi var, lakin o elminə əməl etmir, bu deyir, cahildən də şərlidir. Cahildən də betərdir. Necə ki, hədisdə keçir, Əşəddun nəsi əzəbən alimun ləm yənfəuhullahu bi ilmihi. Hədisdə keçir ki, insanların içində ən şiddətli əzaba düçar olunan o kəsdir ki, elmi var, lakin o elminə deyir, əməl etməyib. Elmi olub, o elmindən yararlanmayıb. Və huvə əhədü sələsil ləzi əxbərən nəbi sallallahu aleyhi və səlləm ənəhum
Əvvəl mən tusa'ar bihimun naru yawmal qiyamah. Və bu üç kəsdən biridir ki, hansı ki Peyğəmbər sallallahu əleyhi və səlləm bizə xəbər vermişdi o üç kəs barəsində ki, ilk odun qalanması bunlarla olacaq. Yəni onlardan biri kimdir? Alimdir. Əməl etməyən alim. Necə ki, şeirdə keçir, və alimun bi ilmihi, yəni İbn Qeyyimin əsərindədir. Və alimun bi ilmihi ləm ya'mələn muazzabun min qabli ubbadil vasan. Elminə əməl etməyən alim bütpərəstdən qabaqdır, əzab olunacaq. Və ikinci məsələ nədir? Ciddi məsələdir. O da nədir? Bildiyinə əməl etməkdir. Dayanaq inşallah burada. Gələn dəfə, yəni qalan iki məsələni də götürərik inşallah. Subhanakallahumma və bihamdika, əşhədu en la ilahe illə ente, estəğfiruke və etûbü ileyk.